Uşaqlar, salamlaşaq. Başlayaq. Başlayaq. Salam deyək nurlana. Salam deyək nurlana. Hanı nurlan? De. De nurlan, de nurlan. Keçək aşağı bizə. Hadi. Latı oyunumuza keçək. Keçdik. Gələsən vurgunu uşaqlara payla. Bir-bir-bir uşaqlara. Nurlan, bu sənin. Nurlan, sənin. Sənəm, bu sənin. Aferin. Bilin mənə verim. Aferin, bilin də özvə götür. Aferin, bunu da qoyaq bura. Şu oynayan şanlar? Oynayan. Başlayan. Başlayan. Burada nədir? Burada evdir. Ev. Ev. Ev kimdə var? Baxaq görək ev kimdədir. Nurlan, nədir? Aferin, gəl qoy evin üstünə Nurlan. Aferin sənə. Aferin, qoy evin üstünə. Bu oddur. Od. Od. Səndədir. Aferin sənə. Qoy üstünə, qoy. Aferin. Görək bu. Bu atdır. At. At kimdədir uşaqlar? Baxaq görək. At məndə yoxdur. Kim? Aferin sənə. Nurlandadır. Gəlin, Nurlan qoy atın üstünə. Nə görəsin? Nə qoy üstünə? Tamam, nədir? Necəsən? Nərgiz usi diagnozlu uşaqdır. Mən onunla hər gün məşğələ edirəm, məşğələ keçirəm. O hər gün bizim məşğələmizdə iştirak edir. Keçək məşğələmizə. Kitaba keçməmişdən qabaq, gəl biz sayı öyrənmişdik, düzdür? Neçəyə qədər sayı öyrənmişdik? 10. 15-ə qədər. İndi say mənim üçün 15-ə qədər. 1, 2, 3, 4, 5. 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15. 15. Keçəyiz mənə. Kitabını, şəkilli kitabınıza. Bura haraq nərgiz? Hey. Heyvan xana. Heyvan xana. Burada hansı heyvanlar var? Bu hansı heyvandı, Nərgiz? Bı. Fil. Bı. Fil. Bı. Aferin. Neçə dənə filimiz var? Gəl sayaq. Bir. İki. Neçə dənə filimiz var? İki. Aferin. Necəsən? Xəyalə, 14 yaşı var. Üstü problemli uşaqdır. Mən onu hər gün 45 dəqiqə onunla məşğələ keçirəm. Onun funksional və qavrama bacarıqlarını inkişaf elətdirirəm. Gəl xəyələ keçir. Aferin. İndi qalx.